Salam, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Bugün yeni vlogla sizlərin qarşınızdayım. İlk öncə evlərin belə qarışıq halını göstərirəm, dəyərli xanımlar. Onu da söyləyim ki, iki vlogu birləşdirmişəm. Payız təmizliyi eləyirəm, həm payız, həm də qış təmizliyini eləyirəm. Yorğan döşəkləri axırıncı atdım havaya, hava yaxşı idi deyənə, matrasları atdım, qəşəng çırpdım, kravatları çəkdim, kravatların baş hissələrini, ayaq hissələrini qəşəng sildim, altlarını toz suranadım, sildim, matrasları da çırpıb, döşəkləri də çırpıb, yenidən yerinə yığdım. Burada da kravat üstlükləridir, pastellərdir, ondan sonra əyin paltarlardır, hansısa dəyərli xanımları yumuşam. Ondan sonra bütün tozları almışam, listurları sildim, qapıları, pəncərələri sildim. Hamısını baxın belə bu cürə yığıb təmizlədim. Bir dənə qalıb dəyərli xanımlar mətbəximi tökmək. Mətbəximi də töküb təmizlədim. Burada da gördüyünüz kimi divan üstlüklərini, ondan sonra döşəkçi üzlərini, kravat üstlükləridir, pərdələr də hər birini yudum, təmizlədim. Ondan sonra döşək üzlərimi də təzə yumuşdum deyənə yumadım, ancaq havalandırdım. Araya salıb belə əyin paltarlarımızı da yudum. Karnizlərin üzərini, bir də alt hissələri sildim. Torları aldım. Yəni təmizliyim nəyim var idisə də hamısını elədim. Xalçalarımı da sərdim. İndi müəyyən videolarda, videomu müəyyən yerə kimi çəkmişəm. İkinci hissəni də yenidən çəkib sizinlə bərabər bölüşəcəm. Baxın belə bu cür hamısını çəkmişəm. Silib təmizləyib yenidən yerinə yığmışam. Dəyərli xanımlar, biraz başım qarışıq olduğu üçün videolarımı çəkmişəm, amma editləyib paylaşmamışam. İndi Allah qoysa digər yarım qalan videomu da çəkəcəm. Daha sonra isə aldığım əşyaları sizinlə bərabər bölüşəcəm. Dəyərli xanımlar, birinci bu paspasdan silirəm, sonra digər paspasdan istifadə edirəm. Gələn dəfə Allah qoysa yenidən pastellərimi dəyişəcəm. Evləri nöytlə mən silirəm arada, elə olur acı ilə. İndi bu dəfə nöytlə siləcəm. Baxın, yeni yuyub yeni paspasla silirəm. İndi gələn dəfə də qəşəng evləri nöytlə silib təmizləyəcəm. Pastellərimi dəyişəcəm. Kuxnanı ondan sonra tökəcəm və kuxnada elədiyim dəyişiklikləri də sizinlə bölüşəcəm. Kanalıma abunə olmağı unutmayın. Rəy bölməsində rəylərinizi yazın dəyərli xanımlar. Bəzi xanımlar səsli, bəzi xanımlarımız isə səssiz vlogu xoşlayıblar. İndi gələn dəfə nəsib qismət olarsa qəşəng videoda qəşəng mahnılar editləyib mahnı şəklində sizinlə bölüşərəm. Lazım olan yerlərdə də nəyi necə eləmişəm səsimi sizinlə bölüşəcəm. Dəyərli xanımlar, həm də oğlum əskərdir. Ona görə biraz YouTube'dan uzaqlaşdım. İndi isə Allah köməkliyi ilə, Allahın izni ilə yeni vloglarımı sizinlə çəkib bölüşəcəm. Burada hava qaranlıqdır, pərdələrimi yumuşam. Demək olar ki, mən işlərimi saat 1 idi, yekunlaşdırdım. İndi mamam gələn otaqlarını da təmizləyib, onların otağında nələr eləmişəm, nələri dəyişiklik olub, nələr təmizlənib, hamısı da sizinlə bərabər bölüşəcəm. Yenə dediyim kimi dəyərli xanımlar, hər birinizə dərin təşəkkür və minnətdarımı bildirirəm. Allah Taala hər bir kəsin evinə ruzu, bərəkət versin. Allah evlatlarımıza can sağlığı versin. Dəyərli xanımlar, yeni vlogda görüşmək ümidi ilə Allaha əmanət olun. Rəy bölməsinə rəylərinizi və like etməyi də unutmayın. Hələlik.